Novruzun məsələsinə. Mən yenə deyirəm, mən düşünə bilmirəm. Düşünə bilmirəm ki, bugün lap deyək sizin dediyiniz kimi istifadə ediləcək bir ana, deyək ki, Novruzgil onun məsələn deyək getməyindən, gəlməyindən, açıq danışaq da dilənməyindən istifadə edirdilər. Məsəl üçün, lap deyək ki, belədir. Belə bilmirəm, belədir, belə deyil, amma lap belədir. Tamam. Yox, hanım, mən indi burada hər dəfə sizin müdaxilələrinizə görə mən burada fikrimi sözləndirməli deyiləm ki, üzr istəyirəm. Mən demirəm ki, belədir. Lap deyək ki, belə olubdur. Belə olduğu halda bu adamlar bir dəfəlik müavinatla niyə ömürlü çörəyi itirsinlər? Niyə görə adam məhz kimsə gəlsin? Siz belə şübhələnirsiniz ki, güya kimsə gəlib Novruza, Anlıya və yaxud da indi bilmirəm kiməsə deyib ki, belədir mi dediyiniz budur mu? Mən üzr istəyirəm. Hə? Rafiq mənim danışır, emosional olur. Çünki şəxsinə qarşı müraciət olur. Yox, mən soruşuram. Məsələ başqadır. Rafiq müəllimin deydiyi başqadır. Deyir ki, bir xanımın gecə evdən gedib itməyi ilə, səhər 8-də evdən gedib itməyi arasında, iki faktın arasında yerlə göy qədər fərq var. Və bu məlumatı deyəndə, əgər bu məlumatda yaddan çıxıbsa yanlış deyirsə, qəsdən yanlış deyirsə, bəlkə də bir dəfə belə deyib, bir dəfə burada əgər o iki faktın arasında fərq varsa, bu çox böyük fərqdir və burdan elə motiv də doğur, burdan elə hadisə də doğur, burdan elə hər şey doğur. Tamam, mənə maraqlıdır ki, bax, deyək ki, Annanın anası, Rafiq bəy belə deyir ki, Anna, hər dəfə anan gedirdi, gecə gəlirdi və ya gecə gedirdi, səhərə yaxın gəlirdi. Elə deyə deyir. Mən indi bir dənə açıqma verim. O, mamam, heç bir şeylə onu mən yığışdıra bilmirdim. Xəstəxanalara aparmışam, malcə. Mamanı evdə... Anna, mən bir şey soruşum. Sən malcədən danışmırlar. Rafiq bəy soruşur ki... Gedirdi, gəlirdi. Gecə də gedirdi. Gedirdi, gəlirdi. Məsələn, hətta mənim yadımdadır ki, sən burada söylədin ki, gecə də olub ki, o adam durub çıxıb gedib ki... Hə, amma gənə qayıdıb. Amma qayıdıbdır da. Qayıdıbdır. Yəni, Rafiq bəy deyir ki, sən... Niyə həyəcənlandın? 8-də gedən adam, daimi gedən insan... 8 yox, 9 ilə 8 arası səhər-səhər yedişdir. Mən verdiyim sual tamam başqadır. Vermək istəyirəm bu sualı, məgər icazə verirsiniz. Aman vermirlər, axıra qədər verəsən. Demək, Rafiq bəy deyir ki, daimi gecə gedib, səhər gələn, səhər gedib, biz bərdiş vermişik də, bu adam bu saatda gedir, bir də 10 saatdan sonra qayıdır gəlir, 7 saatdan sonra qayıdır gəlir, bərdişkar idi. O da deyir ki, səhər saat 9-da çıxan adamı, niyə saat 11 tamamda sən həyəcandan axtarmağa başlamışsan ki, anam itib? Doğru. Çünki gedirdi, gec də gəlirdi, tez də gəlirdi. Yəni, bu adam gəzməyə gedibsə, 8 saat, 10 saat itki ilə bağlı bu adam itmədiyini düşünmüşüksə, 8 saat evə gəlməyəndə narahat olmamışıqsa, 8 saatdən sonra fırlanıb gəlibsə, bu adam səhər saat 9-10-a işləmiş evdən çıxıb və saat 11-də artıq mən həyəcanlıyam ki, mənim anam itib, gəlin gedək polisə. Rafiq bəy bunu soruşur. Bir şey də açıqlama verim. Mama gün orta yeməyə də gəlmədi. Yəni, bu insan heç fırlanmadı qapıya. Anna xanım. Mən kəndimizin nümayəndəsinə dedim, dedim. Anna xanım, icazə verin, anam. Zahur müəllim. Bax, bacısı dedi ki, vərdişdi, icazə verin. Mən peşəmlə bağlı danışdığım hər kəlmənin məsuliyyətini daşıyıram. Baxın, o xarakter deyil, Zahur müəllim. O irsi xarakterli psixoloji xəstəlikdir, irsi. Genetikadan gəlir. Bu xəstəlikdir. Anna xanım istəsə də onun qarşısını ala bilməz. Amma... Bilmirdim. Yox, nə qədər malcə olunurdu, yəni ala bilmirdim. Baxın, mən istəmirəm ki, insanlarımız məni yanlış başa düşsün. Çünki hər bir insanın evində bir yarası var. Hər bir insanın bizim verilişdə göz yaşı tökən insanlarımız var. Ana, Anna xanım, elə insanlar mənim üçün aparın at qozalar evinə. Dəliqanı mənim eləmənə. Anna xanım, dinləyin məni. Anna, dinlə də qulaq istəyən ağlamaq dedilər. Zahur müəllim sualına cavab istəyirəm, verəm. Siz onu qəsdən və yaxud bilərəkdən hansısa imtiyaz əldə edərək tələf etməmişsiniz, ziyan vurmamışsınız, eləməmişsiniz. Hadisədən məlumatınız olduğunu mən ehtimal edirəm. Bu bir. İkincisi, ola bilər sizin, qardaşınızı saymıram çünki qardaşınız orada yox idi. Sizin yanlış bir hərəkətinizdən, hansısa bir səhvinizin ucubatından hadisə törəndiyini gizlədə bilirsiniz. Tutaq ki, deyə bilərsən ki, dur, çıx çələ, bezmişəm, məsəl üçün. Axı, o boş-boşuna deməz, mən ölməyə gedirəm. O əlində ağacla, vedrə ilə niyə getməlidir 8 kilometr o tərəfə? Baxın, mən indi xalanıza üzümü çevirmək istəyirəm. Baxın, bax, siz danışırsınız. Novruz ümumi mimik hərəkətlərini mən izləyirəm. Xalanızın sifətində bacısı itmiş sima yoxdur. Qardaş, o həyatın boyu deməzdi ki, mən ölməyə gedirəm. Hələ mən bunu verilişdə eşitmişəm, bir də o günü eşitmişəm ki, o həyatı boyu, o sözü...
işlətmir. Nə deyirsən, ancaq gülürdü. O burada çıxışı olmalı. Yox, işlədi, burada çıxışı. Zaur müəllim, baxın, müəyyən xəstəliklər var ki, o genetikdir. Və genetik olduğuna görə də, genetik xəstəlik olduğuna görə də. Bir şey var da, yəni ki, baxın, siz belə eləyəcəksiniz, niyə bura gəlmisiniz? 8 kilometr, bir saniyə icazə verin, lütfən. 8 kilometr aralda bir kənd. Deyilmi? 8 kilometr az məsafə deyil. Bəli, amma nəzərə alsaq ki, o şose yoldan getməyib. Əkin sahəsi ilə gedib. Aydındır, bəs o kətdəki adamların Ruslan, məsələn Ruslan o kətdə yaşayır da, 8 kilometr aralı kətdə yaşayır da. Bəs o Ruslanın hansı marağı var idi ki, o TikTok açırdı, canlı açırdı? Çünki Zarmın, bir dəqiqə olar, bax o 8 kilometr deyətdə, o həmən günü 14 gündə, başda mən 13 gün, 9 işləmi çıxdım, 14 gün səhərcə gəldim çatdım, da evə deyək. Mən getdim kameraya baxdım, o həmən gün deyək, səhər gün deyək, o liboy vaxtı o dükkanın yiyəsi də. Novruz, siz mənə dediniz ki, kameraya baxmamısınız. Dediniz kameraya baxmamışam. Mağazadakı kamera. Məllim mən. Mağazadakı kamera. Mağazadakı kamera. Zahur müəllim, kamera elə bir dənədir. Elə o mağazadakıdır. Mən soruşan, Zahur müəllim, mən boş-boşuna danışmıram bunları. Aha. Mən soruşanda ki, Novruz, sən kameraya baxdın mı? Ananı tanıdın mı? Dedi mənə, kameranı görsətməyiblər. O kameranı demirəm, ay müəllim, başa dönərəm. Neçə kamera düşüb ananız? O 8 kilometrdə olan kameranı deyirəm. Mallı işıqlı vayda, ala qapı. O başqa, mağazadakı kamera var. Ala qapı vayda, döndük mallı işıqlıya getdi ya. Həmən Dəniz Marketin kamerasına baxmışam. O dükkanın yerisində də kameraya baxan oğlan. Dedi, mamam burada nə vaxt keçsə, gəlirdi, girirdi dükkana, iki dənə, üç dənə çörək almamış, buradan keçmirdi. Yəni, Novruz. Bir də mallı işıqdan çıxan... Yox, bir dəqiqə qardaş, bir dəqiqə vaxtımız itir. Novruz, həmin o günəş market ediniz, nə dediniz? Dəniz market. Fərqi yoxdur, Dəniz market radar qovşağı deyil. Ananız oradan keçməli, o yol, nədir, cədvəli ilə getməyib ananız. Sizin yanınızda bütün kənd cəmaatı, cavanlar, hamı çıxıb, hamı təsdiq etdi ki, bəli, burada olub, biri təsdiq etmədi. 20 nəfər cavan təsdiq etdi ki, Kərəcə kəndində. Orada olmayıb. O Kərəcə kəndində, yox Kərəcə kəndində, 8 kilometr aralıda. Mallışıqlı kəndində, Mallışıqlı kəndi, onların kəndindən 8 kilometr aralıdır. Mən demirəm, müəllim orada olmayıb. Mən dediyim başqa sözdür. Mallışıqlı kəndindən siz idiniz də? Yoxsa Ruslan idi? Həmən gün kameraya düşməyib, 10-cu gün. Mən deməyəm o kətdə olmayıb. Mən deməyəm o kəndə getməyib. Mən kameradan söhbət edirəm. Qardaş, siz nağıl danışmayın, mən demirəm nədir? Siz ananızı axtarırsınız və təsdiq eləməlisiniz. Mən kameradan söhbət edirəm. Mən demirəm nədir? Siz nə danışdınız? Mən demirəm ora getməyib. 40 nəfər deyir gedib. O adam deyir ki, ay qardaş, Novruz. Kişi dedi ki, gəldi, məndən su istədi. Hətta dedi ki, həyətin içindən o tərəfə keçə bilərəm. Deyir, mən də dedim ki, yol yoxdur, ay xala, bu tərəfdən keç. O birisi oğlan düşüb onun dalına ki, ay bibi, hara gedirsən? Deyib gedirəm, özümü öldürəm. Xanım, siz həddindən artıq mənə şübhəli görsənirsiniz. O yalan söhbət, onu sizə kim deyibsə, o yalan. Mikrofonu belədə Ruhiyyə. Siz... Bir dəqiqə, bazar müəllim bir mingə çevirə çağırmışlar. Siz Anna xanıma himaya darıq eləyirsiniz, onun anasını axtarırsınız. Bir dəqiqə, özür istəyirəm, yenə deyirəm, mingə çevirə getmişdi, tapıldı, bunlar hamısı fərziyələrdi. Amma bax o kətdə neçə adam təsdiqlədi ki, bu hadisə olub? Bir 20 nəfər. Az sağ ol, bax Mingəçevirə getdiniz. Neçə insan təsdiqlədi, buradan getdi, oradan... Yox, biri var ki, heç tanımayan adamların bənzər bir adam haqqında buradan keçdi, oradan keçdi deməyə. Biri də var ki, bu adamı tanıyan, məsələn, Ruslan tanıyır o qadını. Zarməl, o kənd hamı tanıyır. Ki, Novruza görə tanıyır. Kənd hamı tanıyır. Kətdə Mallışıqlı kəndində eyni zamanda qadının ərinin digər nikahdan olan oğlu və qızı yaşayır. Elə də elə deyil. Yəni, o kənddə bu qadını tanıyırlar. Biri var Mingəçevirdə, mən bu yaylıqlı qadına oxşayan bir qadın var idi, o keçdi deyəm. Biri də var ki, konkret olaraq bu qadını tanıyır. Bilirlər ki, bu qadın kimdir. Və o, məsələn, onda onun məqsədi nədir Ruslanın ailəsi, atası? Onların məqsədi nədir o zaman? O zaman yapışaq onların yaxasından ki, qardaş, sizin məqsədiniz nədir ki, bura gəlməyib səndə Ruhiyyə xanımın, bizim, lap elə Zaurun da şübhələndiyi kimi ki, mən inanmıram Mallışıqlı kəndinə gedibdi. Mən inanmıram. Həmin gündə dəhşət qar yağmış. Baxın, həmin gündə lap dəhşətli qar yağmış olsun. Mən də inanmıram. Onda Ruslanın marağı nədir, atasının marağı nədir ki, desin ki, Annanın anası ayın 13-ü və ya 14-ü gəldi, su istədi, biz də bir stəkan su verdik. Hərçənd ki, qış günü soyuq havada su istəmək ehtimalı biraz... Qar axşam yağıb, qar səhər yağmayıb. Xanım ora çatanda qar yox imiş. Zarməlim,
vətəndaşların, kənd cəmaatının dediyinə görə, həmin o rusların atası onu tanıyır. Ögey qardaşı da gəldi, o da təsdiq etdi ki, bəli, bu mənim bacımı tanıyır. Amma hamı təsdiq edib və Novruzun özü də o kənddə axtarıblar onu. Və ondan başqa Ruslanın o birisi qardaşı da onu görüb. Digər bir oğlanlar da görüb. Dalıca da düşüblər mağazaya qədər ki, ay bibi, hara gedirsən? Da sonra məşhur olmayıblar ki, tanıdığımız adamdır, ruhi problemi var, qoy özü bilər. Ondan sonra yoxa çıxıb. Yəni bu indi o xanımın, üzr istəyirəm, əlimi uzadıram, adınızı bilmirəm. O xanımın yersiz yerli müdaxilə edərək ki, yox orada olmayıb, fərziyyədir, məni çox çaşdırır Zaur müəllim. Bax, oğul az qalır, hirslənsin, əsəbləşsin ki, bəli, mən necə anamın bilirəm, gizlədirəm. Amma o xanım nədən onu inkar etməyə təsdiq edir, çalışır. Və mən illər boyu, siz bilirsiniz ki, bu sahə ilə kifayət qədər təcrübəm var. Kifayət qədər. Və orada insanların dedikləri boş-boş sözlərdən mənə məntiqi nəticəyə gələ bilmərəm. Suallar, bir-birini təsdiq edən əlamətlər, səs, forma, rəng olmalıdır. Və əgər bu üçü də 3-4 nəfər tərəfindən təsdiq edilirsə, doğrudur. Doğrudur. O kənd cəmaatı kamerada kimi səhv sala bilmək ki, bu dadına oxşuyur. Və adətən ən birinci təqzib edən əlaqəlidir. Bəli. Qısa reklamlardan sonra davam eləyəcəyik, amma mənə çox maraqlıdır ki, artıq həqiqətən də çox dolaşığa düşüb bu məsələ ki, burada maraqlar nədir, məqsədlər, reklamlardan həmən sonra qayıdacaq və danışacaqsınız.